علي فصاحة علي بلاغة علي كرامة مولا علي شجاعة علي شهامة علي رشادة مولا İlahi, sənin izzət və əzəmətini görmək üçün paklığa sahib olmaq lazımdır. Mütləq gözəllik və cəmal sahibi olan yalnız sənsən. Çirkinliklə gözəllik necə həmahəng ola bilər? Halbuki, sənin təqdirində səbirdən, rizayət və təslimiyyətdən başqa bir yol yoxdur. İlahi, dərgahının paklığını və pəhrizkarlığı bizə nəsib et.